Bahtiyar. Görkem ol Bahtiyar. Sabırlı ol. Tərəfinin təqdimatı əsasında Bəxtiyar Hacıyev həbs müddəti bir ay uzadıldı, iyul ayının 28-nə qədər. Bildiyiniz kimi bir müddət əvvəl yeni ittihamlar ona irəli sürmüşdü. Həmin o maddələr üzrə, yeni ittihamlar üzrə uzatma. Və bugünkü məhkəmə, Xətai rayon məhkəməsi təmin etdi ittiham tərəfinin təqdimatı. Məhkəmədə təbii ki, Bəxtiyar Hacıyev özünü təqsirli hesab etmir və bu ittihamları əsasız və qondarma hesab edir və təbii ki, hesab edirik ki, siyasi sifariş əsasındadır onun həbsi və həbs müddəti uzadılmasını qanunsuz hesab edirik. Oğullarının, dostunun və özünün kirayə qaldığı mənzilində axtarışla bağlı məlumatı var. O mənfi, yəni buna münasibət göstərir. Yəni bildiyimiz qədər də yəni ona aid olmayan, digər şəxslərə aid olan texniki vasitələr də götürülüb, oğullarına aid olan texniki vasitələr və onlar hələ də istintaq orqanı tərəfindən geri qaytarılıb. Şəraiti normaldır, səhhəti psixoloji olaraq yaxşı deyil, çox gərgindir. Yəni, bütün bu proseslər ona kifayət qədər negativ təsir göstərir.